Gedib mənim oğlum müharibəyə. Çağırıb aparıblar, yaxşı eləyiblər. Vətən oğlunu gedib, vətəni qorumağa gedib. 3 ay getdi müharibədə qaldı. Bir insan mənim qardaşlarım, bir insan burada kirayə qalır. Yaşlı arvadı, körpə uşağı var. Uşaq nə yer burada? Maraqlanmadılar. Ev yoxdur, maraqlanmadılar. Bəs gəlib 2 ildir gəlib. Vətən bunu nə vermirlər ki? Kanalımıza Maştağa sakini Təbriz Xudiyev müraciət edərək bildirir ki, o 44 günlük vətən savaşında döyüşüb və 2 medal alsa da, 2 ilə yaxındır ki, 80 manat veteranlıq pulunu ala bilmir. Deyir ki, aidiyyatı qurumlara müraciət etsə də, bugün sabah verəcəyik deyərək onu incidirlər. Təbriz deyir ki, maddi vəziyyəti çox aşağıdır və bunun üçün də ailəsini dolandırmaqda çətinlik çəkir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən 2-ci Qarabağ müharibəsində döyüşmüşəm. Biz öyle Şuşa Skavartında döyüşmüşəm. Bizim Xudiyev Təbriz qəhrəman oldu. 2 ildir gəlmişəm mən döyüşdən. Yəni mənim 80 manatımı vermirlər. Nazirliyə belə getmişəm. Demişəm deyib ki, veriləcək. Hələ bilinmir nə vaxt veriləcək. Bütün hər kəs alıb, bir dənə bizdən başqa şey biz almamışıq. Yəni 707-nin bölüyü heç biri almayıbdır. Veribdir medal. Medal yemeyəcəm ki mən. Füzuli Şuşa medalı verilibdir mənə. Başqa heç nə verilməyibdir. Özüm də kirədə qaldım. Fəhləş deyirəm mən 400 manata ayaq. 8 yaşında mənim evladım var, mənim hələ məktəbə getmir mənim evladım. Xahiş edirəm ki, mənə köməkli edin, mənə heç olmasa 80 manatımı, mənim kartımı götürür. Gedib mənim oğlum müharibəyə. Çağırıb aparıblar, yaxşı eləyiblər, vətən oğlunu gedib, vətəni qorumağa gedib. 3 ay getdi müharibədə qaldı, bir insan mənim qardaşlarım, bir insan burada kirayə qalır, yaşlı arvadı, körpə uşağı var. Uşaq nə yer burada, maraqlanmadılar. Ev yoxdur, maraqlanmadılar, bəs gəlib 2 ildir gəlib. Heç olmaya bunun. Veteran pulunu versinlər, ay oğul. Veteran pulunu niyə vermirlər ki? Mənim nəvəm 2 ildir məktəbə gedə bilmir. Mən də bir də spatarla bilmirəm. Nəyə gözləyirlər, hansı hökumətdən danışaqdır biz? Hökumət var deyib pulunu versin də bunu. Veteran da medallar verib də buna, bunu verib ki, medal verib bunun pulunu da verməlidir də. Bunu verib. Mənim uşağım medal yiyəcək. Nəyə lazım bu medal mənim? Mən onun pulunu versin ki, uşağım məktəbə yollasın, heç olmayaq. Ki, uşağım məktəbə getsin. Kimə deyək, dərdimizi kimə söyləyək bilmirik. Bəlkə siz bizə bu yol göstərirsiniz, biz gəlir dərdimizi deyək. Başınıza dönün, bir çarə qılın.